yol kesen zaman maşınla vurulur. Vuran adam o sınırlı polis şöbesinde işleyip kapsandı, ölevşin altında değil. Nalayık söyleyişler söyledi kızıma. Kızım kışkırıp, kumunu kovup, basıp gelir. Kızımı ver gidip orada. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Fikrət Babayev bildirir ki, onun qızını Suraxanı rayon Hövsan qəsəbəsində polis kapitanı işləyən Rövşən adlı şəxs avtomobili ilə vurub və nəticədə qızı xəsarət alıb. Vuran şəxs xanımı xəstəxanaya yerləşdirsə də, sonradan xəstəxanada çox yatmağını deyərək onun qızını təhqir edib və heç bir yardım etmədən oranı tərk edib. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olarak karşı tarafında mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mən oğlu Şirvan sakiniyəm. İkinci vuruş əldən şəhid aliyyəsiyəm. Qardaşım Babay Tilman Nur Məmməd oğlu 1993-cü ildə Adələ qolunda görən döyüşlərdə qəhrəmancasına şəhid olub. Deməli, kızım Babayeva Amidə Şirət kızı Zamir ayında işləyirdi. Yolu kesən zaman maşınla vurulub. Vuran adam Suraxanı rayonu Hövsən qəsəbəsinin sakini orada işləyir. Polis şöbəsində, o sizli polis şöbəsində işləyir. Kapitandı, Rövşən adındadır. Familiyasını bilmirik. Düz gətirib xəstəxanaya yerləşdirib onu. 3 saatı sağ olsun xəstəxanada. Həkimlər də sağ olsun köməkli göstərib, yardım göstəriblər ona. İndi qızın çıxana biraz qalmış. Gəlib kızımı girib, sən niyə bu vaxtasın qalmışsan burada, niyə kızımı təhqirləyib, nalayıq söhüşlər söhüb kızıma. Kızım qışqırıb, bunu qovub, qasıb gedib. Kızımı rəy gedib oradan, həkimdə köməkinə ailə qoqız. İndi qalmış o adam qasıb gedib, nə bizim zəngimizə cavab verir. Bunun da iki tane körpə balası var, bir dəqiqə başlayır, qalırlar az yalabaz. O işləyib, o balaları saxlayırdı. O deyir ki, mən sizə heç cürə kömək edilməsin, mən heç bunun yardımına, heç biz ona pul istəmirik. Burası o heç bizə belə o xəstənin, o xəstədə bilmir nə qədər olacaq. Əyalı çox dərval vəziyyəti, götürüb gəlmişəm, mən niyə edin bilmirəm, xahiş edin mənə köməli göstərəsiniz, bu qədər.